Aşura gəldi, amma Kərbəlanın yarası hələ də bağlanmadı. Fərat axdı, lakin Hüseynin susuzluğu tarixdən silinmədi. Küləklər əsdi, amma Zeynəbin fəryadı səhralardan çəkilmədi. Günəş doğdu, amma Əli Əsxərin susuz baxışları qəlblərdən getmədi. Bugün göylər ağlayır, yer ağlayır, mələklər ağlayır, Hüseyn sevən qəlblər ağlayır. Aşura yalnız bir gün deyil, haqq uğrunda can verməyin, zülmə boyun əyməməyin, eşqin və sədaqətin ən böyük dastanıdır. Salam olsun Kərbəlanın susuz şəhidlərinə, salam olsun başı nizədə gedən Hüseynə, salam olsun qolları kəsilən Abbasa, salam olsun qəlbi dağlı Zeynəbə. Ya Hüseyn!